Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, əziz izləyicilər. Bax belə 120 baş təmiz tatallar cinsi. Qurt qulaq, dəvə qulaq, boğaz şişəklər satılır əziz qardaşlar. Bax heyvanlara buyurun baxın. Bax belə 120 baş heyvandır. Bir 30 başı da yelindən əziz qardaşlar. 30 başı yelindədir. 120 baş heyvandır. Təmiz heyvan axtarırsınızsa, yaxşı heyvan almaq istəyirsinizsə, qardaşı sizə bu heyvanı məsləhət bilir. Hamısı birinci qarna, bax belə qurt qulaq, dəvə qulaq, sort heyvanlar. Qapısına yaxşı birinci qarna heyvan almaq istəyən varsa, hazır boğaz heyvan almaq istəyən varsa bu heyvanı ala bilər. Yox, ucuz heyvan almaq istəyənlər zəng eləməz. Yəni bu heyvanın qiyməti var qardaş. Yaxşı heyvanın yaxşı dəyəri var, yaxşı qiyməti var. Buyurun baxın, bax belə tam ətraflı çəkirəm heyvanları. Görün nədir. Ondan sonra zəng eləyin. Bax belə yelin açanlar bir 30 başda yelinli heyvan var içində. Hey ha, bax yelinə bax qədər. Görürsən bax belə bir qıraqdan göstərirəm. Hey ha. Qurt qulaq, dəvə qulaq. Ha. Bay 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 bay. Bax başlarına baxın. Sort göz qabağında qardaş. Özəllik budur, gözəllik budur. Ha, yaxşı heyvan almaq istəyən zəng eləsin. Hay maşallah. Allah sağ bərəkət versin. Kim alacaq Allah dönə dönə xeyrin versin. Kimin yaxşı pulu varsa, yaxşı heyvan almaq istəyirsə, bax bu heyvanları məsləhət görürəm. Ala bilər. Görürsüz nədir qardaş? Bax belə qardaş. Bax bu heyvanları məsləhət görürəm. Kim alacaq yenə deyirəm, Allah dönə dönə xeyrin versin. Sort göz qabağında. Görürsünüz qardaşlar, baba belə yuxarıdan da çəkirəm bax. Özəlliyə, gözəlliyə baxın. Baxın qardaşlar, baxın, əlaqə saxlayın. Ünvan Beyləqan rayonu.